Şəhid Məğrur Şirinov yaşasaydı bugün 53 yaşı olacaqdı. Amma o vətən sevgisini uca tutaraq şəhidlik zirvəsinə ucaldı. Şirinov Məğrur İskəndəroğlu 1994-cü ildə mart ayının 19-unda şəhid olub. Ən uca zirvə olan şəhidlik zirvəsi Məğrurun ən böyük arzusu idi. İnsan doğulanda onun taleyi dünyaya gəlişi ilə bərabər yazılır. Məğrur gənc yaşında adı kimi igidlik göstərərək vətənin unudulmazlıq səhifəsinə yazıldı. Horadizdə dünyasını dəyişir. Ağır döyüş yolu keçən şəhidimiz özündən sonra yalnız gəncliyini xatirə qoyur. Taleyi, arzuları yarımçıq qalan Məğrur subay idi. Hələ toy havası çalınmamış gəncimizin dünyadan köçməsi doğmalarına, əzizlərinə eynən həmin gün kimi acı yaşadırdı. Bugün şəhid Məğrurun anım günü idi. Sumqayıt şəhər Şəhidlər Xiyabanında keçirilən anım mərasimində şəhidin doğmaları, yaxınları, hərbiçi yoldaşları və bütün onu sevənlər toplaşmışdı. Bugün qəhrəmanımızı böyük qürur hissi ilə anırdılar. İllər keçəcək, əsrlər ötəcək, lakin şəhidlərimiz və onların göstərdiyi qəhrəmanlıqlar heç bir zaman unudulmayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cəmilə Nəsirqızı, Mahir Ağazadə, Elgiz Abdurrahmanlı, Dünya TV.